Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Xırdalan şəhərinə salamlayırıq. Xırdalan şəhərində mərkəzdə 5 nömrəli məktəbin tam yaxınlığında sizlərə 2 mərtəbəli, 6 otaqlı, tam təmirli, paket kupçalı həyət evi təklifimiz var. Biz çəkilişə evimizin içərisindən başladıq. Videonun sonunda həyətlə də sizləri tanış edəcəyik. Evimizin qazı, suyu, işığı daimi, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qapıya qədər məsafəsi isə asfaltdır. Evimiz 115 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Fundament beton karkas, cütdaşla inşa edilib, kəmərlər atılıb, mərtəbə arası isə monolit betondur. Zirzəmidən də istifadə etmək mümkündür. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir geniş dəhliz, qonaq otağı, yataq otağı, mətbəx və sanitar qovşağı. Ətraflı tanış olaq. Burada yerləşir evin qonaq otağı. Çox zövqlə təmir olunub, təmirdən yeni çıxıb. Evin yanında məktəb, bağça, ticarət obyektləri var. Burada yerləşir geniş mətbəxi və birinci mərtəbədə yerləşən kiçik də olsa yataq otağı. Birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə 4 yataq otağı və sanitar qovşağı yerləşir. Yataq otaqları ilə tanış olaq. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Evimiz çox gözəl, mükəmməl bir ərazidə yerləşir. Qeyd etdiyim kimi yanında məktəb, bağça, dayanacaq, ticarət obyektləri var. Prospekt yola çox yaxın bir məsafədə yerləşir. Sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Dövlət ipotekasına yararlıdır və 115 min manata təklif olunur. Real müştərilərə qiymətdə razılıq olacaq. İkinci mərtəbənin sanitar qovşağı. Evimizin bir avtomobil yerləşə biləcək həyəti var. Gördüyünüz kimi yerdən kürsülüdür.